Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Ermənistan silahlı qüvvələri yenidən atəşkəsi pozub. Azərbaycan Müdafiə Nazirliyinin verdiyi məlumata görə dekabrın 29-u axşam saatları və gecə ərzində Ermənistan silahlı qüvvələrinin bölmələri Basarkeçər rayonunun Yuxarı Şorcə və Qarayiman yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun Zəylik və Daşkəsən rayonunun Astaf yaşayış məntəqələri istiqamətində yerləşən mövqelərini müxtəlif çaplı atıcı silahlardan atəşə tutub. Qeyd olunan istiqamətlərdə yerləşən Azərbaycan ordusunun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb. Baş verən gərginliyə görə bütün məsuliyyət Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür deyə Müdafiə Nazirliyinin məlumatında qeyd edilib. Artıq bir neçə gündür ki, sosial şəbəkələrdə və mediada bir məsələ müzakirə olunur. Akif Çovdarovun geri qaytarılan 30 milyon manatlıq əmlakı. Qərarı Bakı Apellyasiya Məhkəməsi verdi. Lakin hakimin bu qərarı insanlar tərəfindən qəbul edilmir. Məsələyə münasibət bildirən Milli Məclisin deputatı Raisi Nurullayev hakimin bu qərarını səhv hesab edir. O deyir ki, məhkəmə qərarından sonra bir çox vətəndaş ona zəng edib və nə baş verdiyini soruşublar. Deputat deyir ki, zərər çəkənlər pullarını, əmlaklarını neçə illərdir ki, geri ala bilmir. Məhkəmə qapısı döyməkdən bezirlər. Lakin Akif Çovdarovun əmlakı geri qaytarılır. Bu necə olur? Deputat bu məsələnin ciddi müzakirəsinə ehtiyac olduğunu düşünür. O deyir ki, hakimlər formal ədalət mühakiməsinə yox, həqiqi ədalət mühakiməsini həyata keçirməlidir. İctimai rəy bu məsələ ilə bağlı ciddi izahlar və açıqlamaların olmasını tələb edir. Deputat sual verərək deyir ki, dövlətə vətəndaşları və sahibkarlara dəyən ziyan necə ödənilib? Ümumiyyətlə ödənilibmi? Hansı vəsait hesabına, hansı əmlaklarla ödənilib? Belə çıxır ki, dövlət vəzifəsi tut, ye, dağıt, vəzifədən su istifadə edib vətəndaşlara divan tut, biraz yat və sonra da çıxıb kef elə. Bu, hansı dövlətçilik məntiqinə sığır deyə Razi Nurullayev bildirib. Deputatın fikrincə, bu cür məhkəmə qərarları dövlətçiliyin sütunlarını laxladır, vətəndaşların inamını sarsıdır və ölkənin nüfuzuna zərər vurur. Prezident İlham Əliyev Milli Məclisin dekabrın 9-unda qəbul etdiyi yaşayış minimumu haqda və ehtiyac meyarı haqda qanunları təsdiqləyib. Beləliklə, 2023-cü ildən Azərbaycanda yaşayış minimumu və ehtiyac meyarı 46 manat artaraq 246 manat təşkil edəcək. Dövlət Sərhəd Xidməti Mətbuat Mərkəzindən verilən məlumata görə dekabrın 29-u saat 02:00 radələrində Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunlarının Göytəpə Sərhəd Dəstəsinin Yardımlı rayonunun Perimbel kəndi saat 14:30-da isə Daşkənd kəndi yaxınlığındakı sərhəd zastavasının xidməti ərazisində sərhəd naryadının sayıqlığı nəticəsində külli miqdarda narkotik vasitələrin qaçaqmalçılıq yolu ilə İrandan Azərbaycana keçirilməsinin qarşısı alınıb. Sərhəd naryadının qanuni tələblərinə məhəl qoymayan sərhəd pozucuları hər iki halda odlu silahdan atəş açaraq sərhədçilərin həyatına təhlükə yaradıblar. Dövlət sərhədi haqda Azərbaycan Respublikası qanun tələbinə uyğun olaraq sərhəd naryada xəbərdarlıq məqsədi ilə silahdan istifadə edib. Sərhəd pozucuları üzərindəki bağlamaları ataraq geriyə İran ərazisinə qaça biliblər. Hər iki istiqamət üzrə keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində ümumi çəkisi 170 kg, 106 qram narkotik vasitə aşkar olunaraq götürülüb. Dekabrın 29-unda Naxçıvanda bir qrup sürücü etiraz aksiyası keçiriblər. Onlar Şərur rayonunda Nəqşicahan Holdingə məxsus Şərur yanacaq doldurma məntəqəsindəki keyfiyyətsiz yanacağa etiraz ediblər. Sürücülər deyirlər ki, Şərur yanacaq doldurma məntəqəsindən aldıqları benzin olduqca keyfiyyətsizdir və onların avtomobillərinə böyük ziyan vurur. Xatırladaq ki, dekabrın 28-də də bir qrup taksi sürücüsü Ali Məclisin qarşısına toplaşaraq sabiq sədr Vasif Talıbovun qoyduğu qadağalara etiraz etmişdi. Görünür, hələ ki Naxçıvanda bu tip etiraz aksiyaları hələ uzun müddət davam edəcək.
Xarici kimlərin verdiyi məlumata görə Mariupolda 3000-dən çox Ukraynalının cəsədi tapılıb. Məlumatlara görə Rusiyanın nəzarətində olan Mariupolda tapılan həmin cəsədlər mülki vətəndaşlara məxsus olub. Ehtimallara görə mülki şəxslər şəhəri vaxtında tərk edə bilməyib və yemək axtarışında hərəkət edərkən hərbiçilərin qurbanına çevriliblər. Və sonda dekabrın 31-i bayram gününə gözlənilən havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buzlu olacaq, arabir tutulacaq, əsasən yağmursuz keçəcək. Cənub küləyi əsəcək, havanın temperaturu Bakıda və yarımadada gecə 3-5, gündüz 8-10 dərəcə isti olacaq. Atmosfer təzyiqi 776 mm civə sütunu təşkil edəcək, nisbi rütubət isə 65-75% olacaq. Azərbaycanın rayonlarında da hava yağmursuz keçəcək, bəzi yerlərdə duman olacaq, qərb küləyi əsəcək. Havanın temperaturu gecə 1 dərəcə şaxtadan 4 dərəcəyə dək isti, gündüz 8-13 dərəcə isti, dağlarda gecə 3-8, gündüz 0-3 dərəcə şaxta olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.